2023-cü ilin sentyabr ayında antiterror əməliyyatı zamanı şəhid olan Samux rayon sakini Sənan Qasımovun ad günü mərasimi keçirilib. Yaşasaydı 33 yaşını qeyd edəcəkdi. Şəhid mayorumuzun anım mərasimində yaxınları ilə yanaşı, döyüş yoldaşları, rayon sakinləri, rəsmilər iştirak edib. Şəhidimizin uyuduğu məzarı ziyarət olunub, ruhuna dualar oxunub. الذين فيها مختلفون كلا سيعلمون ثم كلا سيعلمون. Şəhid mayor Sənan Qasımov 1991-ci ildə Samuğun Lək kəndində dünyaya gəlib. Hərbiyə olan marağı onu orta məktəbi bitirdikdən sonra Heydər Əliyev adına Ali Hərbi Məktəbə aparıb və zabit rütbəsinə yüksəlib. Şəhidimizin məzarı başında şəninə şeir deyənlərdən biri də elə Sənan Qasımovun övladıdır. Mən sevirəm vətənimi, dalğalanan bayrağımı, atam kimi qoruyacağım. Candan əziz torpağımı qoymaram ki, yağı düşmən ayaq bassın yurdumuza. Tanrı özü kömək olsun, zəfər çalan ordumuza. Şəhid atam, sən rahat yat, adın daim ucalacaq. Vətən üçün ölən oğul ürəklərdə qocalacaq. Sən düşün ki, səndən sonra bayrağını ucaldacaq. Üç oğlun, üç əskərin qədir bilən bir elim var. 16 illik xidməti dövründə Sənan Qasımov torpaqlarımızın müdafiəsi uğrunda gedən əsas döyüşləri iştirakçısı olub. Söhbət aprel döyüşləri, vətən müharibəsi və antiterror əməliyyatından gedir. Hətta vətən müharibəsində yaralansa da yenidən ordu sıralarına əskər və zabit yoldaşlarının yanına yollanır. Sonuncu döyüşü isə Ağdərə istiqamətində olub. Dövlət başçısı Ali Başkomandan İlham Əliyev tərəfindən vətənə xidməti yüksək qiymətləndirilib, müxtəlif medal və ordenlərlə mükafat 44 günlük vətən müharibəsində bu yaralandı. Yaralandı, yaralanmasına baxmayaraq bu təkidinlə öz zabit yoldaşlarını, əskərlərini deyib, mən qayıtmalıyam və qayıtmışdı da ki, çox sevinirdi. Çox sevinirdi ki, yəni bu 44 günlükdə itkisi olmamışdı. Yoldaşlarından, əskərlərindən içki verməmişdi, onunla qürur duyurdu, fəxr eləyirdi. Və bu müharibədən sonra Ali Başkomandanımız, Cənab Prezidentimiz onun əməyinə layiqincə yüksək qiymət vermişdi. Kəlbəcərin azad olunması uğrunda medalından və igidliyə görə medalından təltif olunmuşdu öz imzasından. Sonradan bu 2023-cü ilin antiterror əməliyyatında 19 sentyabrda Ağdərə uğrunda gedən döyüşlərdə bu Qasımov, mayor Qasımov sənə şəhid xəbərini eşitdik. Bu antiterror əməliyyatından 3 ay öncə gəlmişdi. O, belə bir zabiti idi ki, heç vaxt işdən danışmazdı. Heç vaxt iş barəsində danışmazdı. Ata, anasına çox bağlı bir uşaq idi, evlad idi. Biz onunla həmişə qürur duymuşuq, elə bugünkü gündə. Ancaq gedəndə belə bir söz deyib ki, ana, mən gedirəm, siz atamın da, anamın da başını uca eləyəcəm. Siz həmişə qürur hissi ilə məni xatırlayarsınız ki, belə, indi ana indi açıb deyir ki, bax, belə söhbətləri olubdu. Çox vətənpərvər bir evlad idi, vətənə bağlı insan idi. Sənan hərbidə olanları heç zaman evinə gətirməyib, ailə içərisində xidmət haqqında danışmağı sevməzdi. Anası Dürdanə xanım deyir ki, sonuncu dəfə oğlu ilə WhatsApp vasitəsilə danışıb, Sənan yaxşı olduğunu bildirib. Evin tək oğlu olsa da, hər zaman ailədə də qayğıkeş, ailə canlı biri kimi tanınıb. Müharibənin məlumatları eşidildi. Elə saat 4 idi, narahat oldum, zəng elədim, götürmədi. WhatsApp-dan səs attım ki, ay sənə nağarsız, neyinsiz, havalar nətərdir. Yəni də
Bir dəfə dedi, ana, yaxşıyam. O hər dəfə mənə cavab verdi, dedi, qurban olum, ay ana, narahat olma. Amma bu dəfə dedi, ana, yaxşılıqdır. Biliriz, özümə şübhə düşdü ki, niyə bu mənə belə cavab verdi. Demək elə, vəziyyət yaxşı deyilmiş. Ona görə, bir də gecə, da ondan sonra səs atırdım, elə sağ, yaxşılıq, yaxşılıq, heç nə. Bir də işitdim ki, saat 10 idi, radələrində dedilər ki, yaralanıb. Həmin gecəni heç mən bilməmişəm. Demə oğlum, elə son danışığımız elə 19-cu günü WhatsApp vasitəsilə səhnə danışamadıq heç. Mən onu inanın şəhid olandan sonra lap daha dərindən tanıdım elə bil. Mən onu bil, o qədər mehriban, o qədər qarğış, qohum, əqraba, ev iş, bütün öhdəliyi elə bil onun üstündədir. Mənə əziyyət verən incidən nədir? Niyə o hər şeyi öz üstünə götürməli idi? Niyə o, bax, valideynin də bacı köçür, o öz öhdəliyi onun üstünə düşürdü. Bilir, mən ilk müəllim olmuşam onun. Ona həmişə deyirdim, Aysanın, sən niyə biləsən, bu gəlirsən, bütün oranı bir dəfə qapıdan girdi, hərbi paltarını soyundu bu uşaq, evin uşağı. Bir dəfə, biz bilməmişik, hansı hissə çastarda, hansı hissədə qulluq edib, heç adını bilmirdik. Çünki heç vaxt işini evə daşımazdı, heç bir vaxt. Xan kəndində bayrağımız sancıldı, İlham Əliyev ki, elə nətər ürək dolusu çıxış eləyəndə, inanın, mən evdə yaşım, göz yaşlarımı saxlaya bilmədim, bir ana kimi. Dedim, kaş mənim də övladım o günü görəydi. Amma bir müəllimi kimi onun, valideyn kimi fəxr elədim. Qürur hissi duydum ki, İlham Əliyevin dediyi ki, hər bir şəhidin qanının bir damlasında bu torpaqda onun haqqı var. Deməli, doğrudan da çox fəxr elədim ki, mənim evladımın da az da olsa əməyi olub bu torpaqlarımızın alınmasında. O məndən bir yaş balacaydı. Amma o qədər böyük, insana güvən hissi verən, sirdaş, dost. O şəhid olandan sonra baxdım ki, qardaşım təkcə öz sevgisini, elə ali üzlərini yox, bütün qohumlara, dostlara, ətrafında olan insanlara sevgisini, qayğısını yaya bilib. Onda bildiyim ki, o həqiqətən seçilmiş insandır. Ondan fəxr eləyirəm, qürur duyuram ondan. İzzətli bir ömrün hədiyəsidir şəhidlik. Əgər o şəhid olubsa, həqiqətən də onun ömrü izzətliymiş ki, Allah onu bu məqam üçün seçdi. Ondan fəxr eləyirəm. Bəlkə onun hekayəsi 32 ilə sığışdı. Amma ən gözəli idi, ən qürurlu, mərdliklə dolu olan hekayə idi. Fəxr eləyirəm. Onun adı, soyadımıza verdiyi şərəf, onun yaxınlara verdiyi qürur, övladlarına verdiyi fəxarət hissi, nəinki onun övladları, nəvələri, nəticələri, Qasımov soyadı yaşayana qədər çəkəcək. Ondan fəxr eləyirəm. Allah şəhid ailələrinə səbir versin. O səbir arzulanıb dilənən bir şey deyilmiş, acıymış, çəkmək çətindir, amma həm də fəxr doludur. Bugün Qasımovlar ailəsində Sənanı yaşadan 3 oğul evladı böyüyür. Nəinki Samux rayonunda. Bütün Azərbaycan Sənan Qasımov kimi vətən oğulları ilə fəxr etməkdədir. Onların qanı bahasına azad olunan torpaqlarımızda Azərbaycan bayrağı dalğalanır. Allah rəhmət eləsin.